Azerbaycan xalqına qarşı törədilmiş cinayət, tökülmüş qanlar, insanların bərk şəkildə qətlə yetirilməsi Azerbaycan xalqının müstəqillik uğrunda mübarizə əzmini qıra bilmədi. Xalqı daha da birləşdirdi. Xalqımızın qan yaddaşına silinməz faciə kimi yazılmış 20 yanvar eyni zamanda xalqımızın tarixində bir qəhrəmanlıq səhifəsidir. Biz 20 yanvarı milli matəm, üzüncülü kimi qeyd edirik. Ancaq 12 işçidəni həm də iftixar hissi ilə xatırlayırıq. Həmin gecə Azərbaycan xalqı özünün verilməzliyini, qəhrəmanlığını, vətənə, torpağa sədaqətini, azadlıq uğrunda mübarizliyini artırdı. Məhz bu əzmin, iradənin sayəsində xalqımız müqəddəs arzusuna çatdı. Milli azadlığa qovuşdu. O gecə dağlardan önəm sevdi ki, qəzəbdən köpür qaşdı millətin, o şəhmə gecəsi ürəkdə ki, qorxu azadını aşdı millət. Bizim qazancımız bu oldu ancaq. Qorxu xəndəyindən biz körpü atdıq. Bu da bir imtihan, bu da bir sınav. Şübhədən qurtulub imana çatdıq. Bu ölüm, bu qırxın dərs olsun bizə. Deməyək, boş yeri candan keçdilər. Onlar şəhid olub millətimizə. Cəsarət dərsini, təlim keçdilər. Ürəklər dərdə mələndi, yol irzə qəmələndi, torpağıma qan çiləndi, 20 yanvar gecəsi. Talih bizə vurdu daşın, bağrı yandı qopdu daşın, yaddaşına hopdu daşın, 20 yanvar gecəsi. Xəzərim qana boyandı, naləsi ərşə dayandı, göydə mələklər oyandı, 20 yanvar gecəsi. Şurun qəlbi paralandı, zahargahım yaralandı, sarı gəlin havalandı, 20 yanvar gecəsi. Millətimin haqq səsiydi, əbədiyyət nəğməsiydi, mərdlik vüqar nəğməsiydi, 20 yanvar gecəsi. 20 yanvarda, o qanlı gündə, əsarət zəncirin qırdı şəhidlər, Hüseyin duruşla qalxa bayağa, zilləti izzətlə qırdı şəhidlər. Şəhidlik, əbədi həyat demək. Şəhidlik, əbədi səadət demək. Şəhidlik cihaddır, ibadət demək. Saf-saf ibadətə durdu şəhidlər. Onlar diridirlər, Quran ayəsi, şəhidin qanıdır, hürlük mayəsi, azadlıq məqsədi, amal qayəsi, bu yolda canını verdi şəhidlər. İgidlərin al qanına boyandı, lay lay şəhid, lay lay deyib ağlara. Körpələrin göz yaşı boyandı, lay lay şəhid, lay lay deyib ağlara, lay lay şəhid. Lay lay deyib ağlara. Qara bizə gül olubdur, ay Allah. Qara bizə kül olubdur, ay Allah. Ömrüm, günüm kül olubdur, ay Allah. Lay lay şəhid, lay lay deyib ağlara. Lay lay şəhid, lay lay deyib ağlara. Azərbaycan yumruq kimi qalxmasa, Azərbaycan şimşək kimi çaxmasa, manqurtları yandırmasa, yaxmasa, lay lay şəhid, lay lay deyib ağlara, lay lay şəhid, lay lay deyib ağlara. Qan deyil ki, günəş vurur əliyə, yara deyil, məlhəm çəkən dəliyə, dağı çəkilən milyonlardan biriyəm, kimə atım, kimə deyim dərdimi? Qaranlandı ölüm üçüncündə, sinəmizdə sə yaşlı lalələr, yaddan çıxmaz ögəzəşin alələr, kimə atım, kimə deyim dərdimi?
onlar sübut etti her qara zülmü. Əl uzundursa ömrü gödəkdir, xalqın azadlığı sabah biridir, şəhid yarasından göyərəcəkdir. Gəldi ürəkdəki arzular dilə, silah məhəbbət, son sözü vətən, şəhidlər göstərdi ölümləri ilə, ölüm aşağıdır vətən işgindən. Adımız dolaşdı bütün dünyanı, çoxdakı ağımız qara yozuldu, bizim şəhidlərin tökülən qanı haqqın kitabında imzamız oldu. O şəhbə gecəsi bir şimşəkdəki gözlər parıldadı, sinələrdəki gözlə görünməyən dağlar gəlirdi. Hünər məqamında bir qoça döndü, əl öyrə bilmişdik çoxumuzu. Babək mübariz olduğumuzu göstərdi dünyaya. Eşq olsun sizə, siz layiq oldunuz öz yüzünüzə. Baxıb sinələrdən axan alqana, buludlar kişnədi, göy qan ağladı. O şənbə gecəsi vətən başına elə vətən boyda qara bağladı. Dözdü böhtana da, dözdü şərə də, yedi şəkər kimi hər dərdi xalqım, azadlıq uğrunda ölümlərə də hazır olduğunu göstərdi xalqım. Azadlıq verilmir, alınır dayan, onun elçisidir ölüm qan qadan. Ölümə, cəfaya hazır olmayan millət hazır deyil azadlığa da. Azadlıq! Həyatın ən parlaq gözü. Azadlıq! Ən uca, ən şanlı bayraq. Azadlıq arzusu, azadlıq sözü dünyanın ən böyük dinidir ancaq. Azadlıq cəsarət, azadlıq hünər, azadlıq əskəri heç əylənmir. Bütün xalqlar üçün azadlıq qədər böyük bir səadət ola bilərmi? Şərəfdir ölmək də azadlıq üçün. Bu məsləhət dəyməzmi bütün dinlərə? Deyirik, eşq olsun dünən və bugün azadlıq uğrunda can verənlərə. Çox sağ olun.